Ukraynada Rusiyanın hücumu ilə əlaqədar yaradılmış beynəlxalq legiona dünyanın 55 ölkəsindən könüllü qoşulub. Bunu Ukraynanın beynəlxalq müdafiə legionunun nümayəndəsi Damien Magru briefingdə deyib. Onun sözlərinə görə, legionda bütün qitələrdən, hətta Braziliya, Cənubi Koreya, Avstraliya kimi uzaq ölkələrdən könüllülər var. Magru həmçinin bildirib ki, legionda Amerikalılar və Britaniyalılar çoxluq təşkil edir. Onlardan sonra polyaklar, Kanadalılar və müxtəlif ölkələrin nümayəndələri gəlir. Beynəlxalq legionun nümayəndəsi informasiyanın məhfiliyini əsas gətirərək legionerlərin ümumi sayını açıqlamaqdan imtina edib. O, maliyyələşmə məsələsinə dair suala cavab verərkən qeyd edib ki, Beynəlxalq legion Ukrayna silahlı qüvvələrinin tərkibinə daxildir və müdafiə büdcəsində maliyyələşir. Bura yaşayış xərcləri, döyüşçülərin əmək haqqı, silah və hərbi ləvazimatlar daxildir. Bizim özəl donorlardan, ilk növbədə qərb donorlarından gələn əlavə xeyriyyə vəsaitlərimiz var. Müxtəlif platformalardan toplanan vəsaitləri döyüşçülərimizin silahlı qüvvələr tərəfindən verilən standart paketinə daxil olmayan və Ukraynanın dövlət kanalları tərəfindən maliyyələşdirilməyən ləvazimatlarına xərcləyirik deyə o qeyd edib.